YouTube kanalımıza abone olun. Taktiki hava açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Yeni Avaskama bildirilib ki, oktyabrın 5-i saat 17:00 olan məlumata əsasən Şahbuz, Daşkəsən, Gedəbək, Düldür, Naftalan, Gəncə, Şəmkir, Ceyrançür, Tovuz, Axdam, Axtapa, Balakən, Oğuz. Qəbələ, Zaqatala, Şəki, İsmaylı, Şamaxı, Qovustan, Altarhac, Kaçmaz, Qurban, Usar, Qaltan, Ərdər, Bərdə, Mingəçevir, Yevlaq, Göyçay, Zərdab, İmişli, Kürdəmir, Sabirabad, Cəfərxan, Yardımlı, Lerik, Şişay, Sarıbaş, Şavranda yağış yağdı.